Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Bu günün Natavan Həbibi və rapper Dadonun münasibəti illərdir tez-tez küsüb-başıraq davam edir. Axşam axbar verir ki, ildə bir neçə dəfə ayrıldıqlarını, az keçmədən barışdıqlarını asıqlayan ifaçılar yenə də küsüb. Sadə o bununla bağlı açıqlama yayıb. O bildirib ki, bir müddətdir ayrılıblar. Bu xəbəri yaxınları bilirdi. İndi vaxtıdır hamı bilsin. Münasibətimiz çoxdan bitib və yox vəziyyətindədir. Bu susqunluq son zamanlar məni qorxudur, özü də çox pis. Qərarə gəldim ki, durumumuzdan xəbəriniz olsun. Qeyd edək, ki, Natavan Həbibi və Dado 2007-ci ildə ailə qorub. Toydan bir neçə ay sonra cütlük ayrılıb. Daha sonra barışan Natavan və Dado əfərlərlə münasibətlərinin son qoyduqlarını, sonra barışdıqlarını deyiblər. Dadə ötən ilin noyabrında boşandıqlarını açıqlamışdı. Daha sonra Natavan ifrə çıxaraq yenidən bir arada olduqlarını deyib. Cütlüyün bu nicaytdan bir oğlu var.